her attığı attım belə insanlara aydın çıktı. Gün kimi aydındı Momsen Aleyhisselam'ın danıştığı her kelime bugün insanlara gelip çatır. Eğer İmam Hüseyin Aleyhisselam ölü olsaydı, onun ne məclisi bugüne gelip çıkardı, ne aşurasından bugün haber olardı. Hatta oradaki insanların her iki tarafta ve xüsusilə İmam Hüseyin Aleyhisselam'ın cərgəsində olan insanların adları, familiyaları, bütün hamısı bugün bize gün kimi aydındır. Bu da o demektir ki, İmam Hüseyin Aleyhisselam'ın ne özü, ne məktəbi Kərbəlada ölmədi. İmam Hüseyin Aleyhisselam orada öz qanı ilə qılıncılara qələbə çaldı. Baxın, Peyğəmbər Salavatullah buyurur İmam Hüseyin Aleyhisselamın barəsində اِنَّ لِقَتْلِ الْحُسَيْنِ حَرَارَةٌ فِي قُلُوبِ الْمُؤْمِنِينَ İmam Hüseyin Aleyhisselamın öldürülməsi müminlerin qəlbində bir hərarət yarattı ki لَا تُبْرَضُ اِلَى يَوْمِ الْقِيَامَةِ Qiyamətə qədər bu soyumayacaq müminlerin qəlbindəki o hərarət soyumayacaq. O aşuradan sonra Allah-u Teala müminlerin, hüseyincilerin, siz kimi hüseyin əzadarlarının qəlbində bir hərarət yarattı ki, bu qiyamətə qədər soyumayacaq. Başqa bir ayədə buyurur Allah-u Teala, يُرِيدُونَ أَنْ يُتْفِئُ نُورَ اللّٰهِ بِأَفْوَاهِهِمْ وَيَعْبَ اللّٰهِ إِلَّا أَنْ يُتُمَّ نُورَ Çoxları gələr İmam Hüseyin Aleyhisselamın məktəbinə, dil uzadar, barmaq uzadar. Necə ki, Əbbasi xəlifələrdən mütəvəkkil ki, ən zalimlarından idi. Neçə dəfə İmam Hüseyin Aleyhisselamın hətta hərəmin qəbrin dağıtmağa belə cəhd elədi. Demişdi, İmam Hüseyin'in qəbrin söküb yerində arpa əkəcəm. Və bu işi görmək istəyir, öküzlərlə oranı şumlamaq istəyəndə görür ki, öküzlər yaxınlaşa bilmir İmam Hüseyin Aleyhisselamın qəbrinə. Öküzləri öldürür. Fərat çayının səmtini dəyişir ki, bu Fərat çayı ilə İmam Hüseyin'in Əbəlfəzin qəbrini yuyacam. Bunu da bacarmır. Sonra üçüncü bilirsiniz deyilir, qanun çıxardır ki, kim Hüseyin'in qəbrini ziyarət eləməyə getsə, onun sağ əlini kəsəcək. Və cəllada tapışırır, 5 il, 6 il bu davam elədi. İnsanlar xüsusilə Mühərrəm ayında Kərbəla ziyarətinə gedəndə düzülürdülər. O cəllad özü nəql edir. Deyir, insanlar cərgə düzülürdülər, sağ əllərim uzadırdılar. Mən onu kəsirdim, sonra icazə verirdi, gedirdilər. Amma baxın, insanlar yenə də İmam Hüseyin Aleyhisselamın zəvvarları azalmadı. Qollarından keçdilər, yenə də getdilər o ziyarətə. Və bir gün o cəllad deyir ki, bir xanım da cərgədə dayanmışdı və yaxınlaşdı, onun növbəsi çatandı, mən gördüm, sol əlini uzatdı. Dedim, bəyən bilmirsən, mütəvəkkilin qanun çıxardır, qərar verib ki, insanın gərək sağ əli kəsilsin, çünki sağ əl sol əldən daha çox insan üçün böyük rol oynayır. Sol, dedi, Allah sənə lənət eləsin, bəs bilmirsən, mən keçən illəri sağ əlimi vermişdim, bir dənə Hüseynin qəbrinə girib ziyarət edib qayıtmaq üçün. Bir dənə sol əlim qalıb, onu da bu gün verirəm. İmam Hüseyin Aleyhisselam bu günlərdən İmam Hüseyin Aleyhisselam məktəbi keçdi, amma baxın, soyumadı. Gün-gündən parıldadı İmam Hüseyin Aleyhisselamın məktəbi. Niyə görə? Çünki Allah-u Teala Quran-ı Kerimdə vəd verir, deyir ki, nə qədər zalimlər və tarix boyda Yezidlər, Muaviyyələr, Nəmrudlar, Fironlar, mütəvəkkillər və s. Hamısı gəldi, istədilər İmam Hüseyin Aleyhisselamın məktəbini aradan aparsınlar, bacarmadılar. Onlar çalışdıracaq Allah-u Teala bu məktəbi biraz da ucaqdı və əl uzadılır hər yerdə. İmam Hüseyin Aleyhisselamın məclisinin keçirilməsi qadağan edilir. Amma bunlar bilmirlər ki, bunlardan əvvəl gələn mütəvəkkillər, gezidlər tarixin zibilliklərində qaldı, amma Allah o Hüseyinçiləri ucaqdı. Bugün sən İmam Hüseyin'in məclisinin keçirilməsinin qarşısını alırsan və elə bilirsən bunu aradan aparacaqsan, and olsun Allahın izzət cəlalına ki, bunu heç kim bacarmayacaq. Məclislər bugün bağlı İmam Hüseyin Aleyhisselamın məclisini
keçirilməsi isə qadağan və bir neçə il əvvələ qayıtsov hicab qadağası. Bir halda ki, hicab barəsində Allah-u Teal Quranda 7 dənə ayədə hicab barəsində danışıb və deyir, bu Allahın bir əmridir və bu heç vaxtı müzakirə mövzusu ola bilməz hicab. Bu Allahın əmridir, amma bugün bəzi yerlərdə hicaba əl uzadılır. Həmçinin azam məsələsi, süb azanı artıq qadağa eləyirlər, güya bəzilərinin narahat edir, amma halbuki həmin məhcidin yaxınlığında kimsənin səsi, cümbrosunun səsi ucalır, heç o insanları narahat edəmir. Və bunlar açıq aydın göstərir ki, deməli İmam Hüseyn əleyhissalamın məclisinə və məclisinin keçirilməsinə mane olan insanlar var. Amma bunlar bilməlidirlər. Dünənləri bir elan mən gördüm, o elanda yazılmışdı ki, baxın, bunlar İmam Hüseyin əleyhissalamın məclisin necə lağlillər. Yazılmışdı ki, karantinlə bağlı, koronavirusun keçməsi ilə bağlı elan düzəldiblər ki, İmam Hüseyin məclisləri keçirilməsin, məclislər bağlanılsın, qəbir üstə qəbir, qəbristanlıqlara gedilməsin, pirlərə, ocaqlara gedilməsin və orada bir dənə də yazı var, yazırlar ki, maşınların üstündən qara bayraqlar asılmasın. Görün, bunlar necə İmam Hüseyin məktəbini lağlayırlar. Sanki maşının üstündən bir qara bayraq asılır, orada da yazılır, ya Hüseyin, koronavirus gəlib sənə tutacaq. Görün, bunlar necə İmam Hüseyin ə.səlamın məktəbinə əl uzadırlar. And olsun Allahın izzəti cəlalına, Hüseynin cəlalına and olsun ki, 14 əsrdir bu tip insanlar hər əsrdə və dünyanın hər yerində İmam Hüseyin əleyhissalam məktəbinə əl uzadırlar, amma rüsvay olublar və bugünkülər də o cür olacaq. Sən bugün həqiqi ruhaniləri, həqiqi dindarları zindənə atıb 20 il onlara iş verməklə İmam Hüseyin məktəbini söndürə bilməyəcəksən. Allah zindanda onları ucaldacaq, çünki onlar Hüseyincilərdir. Nəticədə sənin abrun gedəcək, sən rüsva olacaqsan. Və bu hərəkətləri ilə açıq aydın göstərirlər ki, özləri elə həqiqətdə də Yəzid Muaviyyə soyundan gələn insanlardır. Çünki imamın özündən hədis var ki, bizə yalnız o insanlar düşmən ola bilər ki, onlar haramcaqdadırlar. Nütfəsi pak olan insan mümkündür ki, Əhl-i Beytə qarşı çıxsın. Bu mümkün olan bir şey deyil. Deməli, bu günləri İmam Hüseyin əleyhissalamın məktəbinin keçirilməsinə mani olursa, özü-özünü açıq aydın göstərir insanlara ki, mən Yezidin nümayəndəsiyəm, onun soyundan gələn insanım. Allah-u Teal hər zaman istər keçmişdə, istər günümüzdə və hətta qiyamətə qədər Əhl-i Beytin xüsusilə İmam Hüseyin əleyhissalamın məclisinin keçirilməsinə mani olan insanlara lənət eləsin. Allah-u Teal bizlərdən bu məclisi ali dərəcədə qəbul eləsin. İnşallah mən Kərbəla